Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Amerika Birləşmiş Ştatlarının uzaq mənzilli silahları ilə Rusiya ərazisini dərinliklərinə endirilən zərbələrə qoyulan məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı hələ qərar qəbul etməyib. O bu barədə Ağ Evdə jurnalistlərin suallarını cavablandırarkən bildirib. Mövzu ilə bağlı suala xeyr deyə qısa cavab verən Biden məsələ ilə bağlı əlavə heç bir məlumat verməyib. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin jurnalistlərə açıqlamasında bildirib ki, Ukrayna qərbin köməyi olmadan Rusiya Federasiyasının ərazisinə dərin zərbələr endirmək iqtidarında deyil. Çünki bunun üçün ona peyklərdən və uçuş aparatlarından kəşfiyyat məlumatları lazımdır.